İlk dəfə bir il əvvəl Çjuxay Aviasiya Sərgisində nümayiş etdirilən Çinin Jiutian ağır qaldırıcı pilotsuz uçan aparatının ilk uçuşunu 2025-ci ilin iyun ayında həyata keçirməsi planlaşdırılır. O, 100-dən çox dron və ya kiçik ölçülü raketin buraxılması üçün nəzərdə tutulub. Yeni pilotsuz uçuş aparatı 7000 kilometr uçuş məsafəsinə malikdir və maksimum hündürlüyü 15000 kilometr təşkil edir. Çin Xalq Azadlıq Ordusunun hərbi hava qüvvələri hava üstünlüyünü ələ keçirdikdən sonra Jiutian yerüstü və dənizdəki düşmən qüvvələrini məhv etmək üçün kamikadze dronlardan ibarət bir sürü buraxacaq.